Salam hər kəsə, Məsələ kanalındasınız. Bu gün kamera qarşısına keçməyimin səbəbi bilirsiniz ki, artıq 9 Mart birinci bölgə buraxılış imtahanı keçdi. Qaldı ikinci bölgə və məzunlar, eyni zamanda Naxçıvanda imtahan verəcək olanlar bilirsiniz ki, onlar da 19 aprel verəcəklər artıq. Yəni bu videonu çəkməyimin səbəbi əslində hər kafadan bir səs çıxır ki, imtahan çətin idi. Ondan sonra da çətin olacaq. 15 Mart belə olacaq, apreldə belə olacaq falan. Və mən işlədim, 3 fəndə işlədim. Qısaca mən də kafamdan çıxan səsi bir bilin istədim. Çünki keçən ildə imtahana girmiş biri olaraq hardasa səviyyə fərqini məncə müəyyən edə bilirəm. İngilislə başlayaq rahat olaraq. Ə, İngilis dilinin listinqi məncə o qədər çətindir. Bayaq bir videoya baxdım, keşfətdə qabağıma çıxdı. Deyir ki, imtahana girən bir dostumuzdur. Deyir ki, yazırdım birdən-birə biz həmişə deyir listing sonda oxunurdu. OTK-ya vərdiş eləyib, yəqin şey də bilmirəm. Deyir listing həmişə sonda oxunurdu. Mən də işləyirdim. Gəldilər birdən-birə listing oxumağa başladı falan. Yəni kimsə ümid eləyirsə ya da ki, elə bilirsə ki, listing axırda oxunur. Yəni özünüzə gəlin, yəni belə deyim. Bir reallıq qəbul edin. Nə bilim, nə deyirlər ona? Listing axırda oxunmur. Listing girən kimi oxunur. Kitabçanı açan kimi, hətta kitabçanı qoyurlar qabağınıza, deyirlər 3 dəqiqə açmayın. O 3 dəqiqədə aça bilirsinizsə də gizlincə açın, o listinqi tərcümə edin. Listingin suallarına baxın. 2 dəqiqə bir vaxt deyil ki, siz yəni hər şeyi orada çözəsiz. Elə olur ki, axırda gözləyirlər, gəlir birdən-birə listing oxunur. Zaten xəbərdarlıq eləyirlər, siz 2 dəqiqə baxın. Amma yenə də deyirəm, bu listinqi tərcümə eləyin. Tərcümə eləyin, bəlkə də qulaq asmamış işin üçün taparsınız. Nə bilim, bəlkə beyninizdən o sinonim sualını taparsınız. Bilə bilməzsiniz onu yəni. Onun üçün listingdə ehtiyatlı olun. Çünki yenə deyirəm, bütün imtahanın kaderini listing belirləyir. Listingə qulaq asdım mən. Mostar körpüsü haqqındaydı. Birinci Amerikan aksenti, qrupa atılan, Telegram qruplarına falan atılan Amerikan aksentində bir qadının səs tonuydu. Amma deyəsən imtahanda elə olmayıb. Yəni biraz da Amerikan aksenti olması məncə narahatlıq yaradır. Çünki məncə etiraz olunması bir mövzudur. Bir listingin Amerikan aksenti olması. Çünki toplulularda 90-dan çox listing var da və heç bir Amerikan aksentində deyil. Hamısı British aksentindədir. Və birdən-birə gətirib bunun imtahanı Amerikan aksentində bir şey deyərsən ki, nə fərqi var da, nə danışsan, amma bayağı fərqi var. Yenə bilən, başa düşən onu da tərcümə edəcək, onun da fərqi yoxdur məncə. Amma fərq yaranır həqiqətən də və bəzi sözləri tutmaq çətinləşir. Ümid edirəm ki, Amerikan aksentində deyil yəni imtahandakı. Amma bu Mostar körpüsü haqqında məlumatım var idi deyə mən üçün rahat oldu. Ümumiyyətlə listing məlumatınız olmayan bir mövzudatsa daha da biraz stressinizi artırın və hamısını tərcümə etməyə çalışın. Əgər yox, mən bu listing mövzusu haqqında nəsə bilirəm deyirsinizsə, bu buradan sonra imtahan girəcəklərə aiddir. Biraz daha tərcümə etməyə çalışın. Okay? Bu Mostar körpüsü Rövşən Abdullaoğlu'nun Reislər üzərində uzanmış adam kitabı var. Orada bütün olay örgüsü deməli orada keçir. Yəni Bosna Hersekdə keçir və Mostar körpüsü, yəni o həmin qəsəbədən danışır deyə mən hardasa tutdum bunu. Nəysə, qrammatika belə deyim. Baxanda biraz çətin görsənmişdi, amma işləyəndə gördüm ki, o qədər də çətin deyil. Yəni ortalama bir qrammatikadır. Keçən ilkindən çox cüzi çətindir. Cüzi, çox az. Amma belə normal ortalama bir qrammatikadır yəni. Ümid edirəm ki, işləmisiniz də, yəni il uzun OTK-ya falan getmisiniz. OTK-nın qrammatikasını qat-qat qrammatikadır. Mətn də ortalama bir mətn idi. İngilis dili imtahanı mən ortalama olduğunu düşünürəm, yəni çətin deyil. Çox asan da deyil yəni. Burada da fərqli bir şey yox idi. Ümumiyyətlə esse mövzusu xoşuma gəldi. Sonra çox belə qapalı suallar da asan idi. Açıqlarda da yəni çox fərq yoxdur. Çünki çox çətin də sala bilərlər ora. Yəni hamısı gördüyümüz sözlər. Hətta çox belə ekstrem sözlər də qatmırlar. Rahat sözlərdir. Ümid edirəm ki, hamısını görmüsünüz bunların və ümid edirəm ki, ingilisini yaxşı yazmısınız. Çünki yazılası bir ingilis dilində. Riyaziyyata keçəsi olsaq, riyaziyyatda bir şərh eləyim sualları keçmədən. Keçən ilin riyaziyyatından açıq suallar olaraq baxın. Bəlkə də açıq suallarda 2-3 dənə sual var idi, amma onun hamısı qalanı çox bir-birinin təkrar sualları. Dedim niyə bu qədər təkrar gedir bilmirəm. Əslində yaxşıdır bu. Amma niyə bu qədər təkrar gedir bilmirəm. Artıq belə deyim, bu informationa erişim çox asandır. İstənilən artıq belə deyim, bir yerdə müəllimə ehtiyac qalmır. Çünki hər şey Gemini atıb doğru cavab, 99% doğru cavab ala bilirsən və
sənə baş sala bilir bunu, soruşa bilirsən. Hətta səsli olaraq da soruşa bilirsən. Yavaş-yavaş bir iki şey göstərəcəm burada. Nəsə keçək. Qapalılar məncə şifahi idi. Bir də burada necə cəmdən hasilə. Mən nə vaxt cəmdən hasilə görmürdüm buraxılışda. Gətirib salıblar. Yaxşı şey adımda qalıb. Allah kahretsin. Şey al. Sonra belə şifahi idi bunlar. Hamısı məncə şifahi idi qapalıları. Sonra hətta bu fırlanma cisimləri belə. Bu 76-nı hardasa görmüşdüm, bilmirəm. Hansısa bir sınaqda dedi, güvənin hansısa bir sınağında görmüşdüm, qabağıma çıxmışdı bəlkə də. Sonra başqa bir şey. Yəni açıqlara baxaq. Məncə açıqlar qayda dəyər bir şey idi. 79 yaxşı bir məsələdir və bunun tipini çox görmüşəm mən. Yəni bilmirəm. Biraz da şey oxşuyur. Türklərin problemləri olur, yəni türklərin məsələləri olur və onlar YKS-də, daha çox da TYT-də. Yəni onların buraxılışı da deyəcək. Onlar da buraxılış və blok, yəni TYT və AYT verirlər bizim kimi. Amma onlar dalbadal verirlər də belə. Bir gündən, 6-cı, 7-ci gündən. Və onlarda TYT problemlər var. Həqiqətən də çox çətin olur onlardakı məsələ tipləri və nə bilim orada gördüyüm bir tip suala çox oxşadı, amma belə çox çətin sual deyil də, prosto çıxırsan 0.5-ə bərabər eləyirsən zamanı. Sadəcə T bərabərdir S bölünsün V, eyni S bölünsün V-lər, yəni T1 çıx T2-ni 0.5-ə bərabər edir. Rahat bir şeydir. Bu 80-ci sualı milyon yerdə görmüşəm. Sınaqlarda var, Dimino sınaqlarında var, OTK-da da var, Süleyman müəllim sınaqlarında da milyon daha da bundan çox görmüşəm qabağıma çıxıb, yəni sıkıntı kardeşim. Ona görə bu 80 yazılası sualı idi. 81 maraqlıdır. Çətin deyil. Yəni bir xassəsə bil ki, sadəcə parabolanın köklərinin fərqinin yarısı, fərqinin yox, əslində cəminin yarısı da. Cəminin yarısı nə verir? M-i verir. Yəni metr eksenini verir, belə deyim. Simmetriya xəttini verir. Nəsə də türk çox qarşılayıram. Çünki bunun nümunəsi çox görmüşəm belə parabolada. Var, yəni belə çox işləmişəm bunlarda. Belə fiqurlu, yəni geometrik parabola sualları da belə. Var, oxşamır, yəni bunların yanından keçməz o, belə ayıbdır söyləməsi, amma yenə də maraqlı sualdır. Sonra 82-ni də bir-iki tip görmüşəm, yəni təkrar sualdır. Yəni kreativ yeni bir sual mən bir dənə 81-i gördüm ki, bizdə görməmişdim. Topulda falan var, bunun trapesiya versiyası var, orada sahə istəyir. Bilmirəm, yəni məncə parabola bilən yazar bunu. 82 də oxşar bir tipdir, yəni o tipi var. 83-də də prosto tənbələnə xassəsidir. Endir buradan sahəni tap. Yəni burada bilirsən ki, oturacaq vursun H-də. 83, 84 eynisi, hətta rəqəmlərin yerini də dəyişdirməyiblər deyəsən. 2023-ün buraxılışında var idi. 25 də yaxşı sualdır. Prosto aha. Burada mən evdə yazdım, diqqətsizlik eləmədim, bəlkə bunu kiçik eləmək lazımdır. Yəni çoxluqların xassəsini istifadə etmək lazımdır. Mənfi olmaz da bunun elementləri. Amma bilmirəm, imtahan stresi ilə siz nə qədərsini yaza bilmisiniz. Burada baxanda mən asan görsənir, bəlkə imtahanda çətin görsənərdi. Fərqlidir. Az dili PDF-in açmamışam. Nəsə açmağa ərinirəm. Az dilində işlədim, amma az dili məncə bu yəni üç fənn arasında ən çətin olanı idi. Qrammatika çox problemli deyildi, yazılası idi, amma mətnlər biraz vaxt alıcı mətnlər idi. 23 mətnlərinə oxşayırdı biraz. Çətin idi. Yəni keçənki bizim mətnlərimizdən məncə çətin idi. Amma qrammatikada məsələn vasitəsini düşmüşdü, norma düşmüşdü. Onları mən neçə ildir görmürdüm. Hətta oxumayıb gedəcəydim ki, onlar düşmür. İş başa düşdü. Yaxşı, bəs 15 mart verənlər, imtahan verənlər nə qarmalıdır? Məncə riyaziyyat üçün deyirəm. Süleyman müəllimin 10 saatlıq sınağı var. 10 saatlıq sınağı nədir? 10 saatlıq canlısı var. Keçib ona baxa bilərsiniz. Hələ var da bir həftəniz. Ümumiyyətlə o proqnozları bir analiz edin. Çünki konkret çərçivədən çıxmırlar da. Yəni bu sübutudur ki, bu qabağımızdakı 25 sual, bu adamlar çərçivədən kənara çıxmırlar. Eyni tip sualları fırlada batırlar. Bax, hamısı şifahi suallardır. Yəni burada 19 sual yazmaq, 18 sual yazmaq su kimi bir şeydir. Artıq mətnlərdədir. Açıq suallarda görürsən ki, bax, bu sual təkrardır. Bu sual təkrardır. Yəni kafa işlətsən, xassəsə bilsən yazarsan. Xassəsə bilsən yazarsan da tənbələnə xassəsidir. Zaten buradan 90 endirirsən. Paraboladır, yəni yazılan sualdır.
Bu 83 sual milyon yerdə var, işləyin. Ona görə deyirəm ki, çərçivədən çıxmır və narahat olmağa ehtiyac yoxdur. Həqiqətən lap çətin suallarmı? Haqsızlıq olar o da yəni. Gələk videomuzun nəticə hissəsinə. Baxın, bəri başdan deyim ki, qarşılıqda yəni şərh yazmasına ki, qaqa sən kimsən? Mən heç kiməm. Mən hər hansı bir fənni sizdən daha yaxşı bildiyimi iddia eləmirəm. Eləməyəcəm də, bu qədər. Sadəcə keçən il imtahan vermiş bir abituriyentəm və bu il yenidən imtahan verəcək bir abituriyentəm 19 apreldə. Və qalan o müddətdə nə etməlisiniz, ya da ki, nə etsəz daha yaxşı olardı. Nə etməlisiniz deyəndə ən doğrusunu mən bilirmişəm kimi olur. Ən doğrusunu mən bilmirəm. Amma nə edirəm, ya da ki, etsəz yaxşı olar, o haqda danışaq. Dediyim kimi, Süleyman müəllimin, riyaziyyat olaraq Süleyman müəllimin canlısına baxa bilərsiniz. Bu bayağı bir fayda verəcəkdir ki, axırıncı canlıların, axırıncı həftələrdəki canlılara baxın. Nə yəni ehtimal canlısı var idi, fırlanma cisimləri var idi, nə bilim, çoxüstü var idi, fəza var idi, ehtimal var idi, 10 saatlıq canlısı var idi. Bizim dərsdə birini açmışdı 3 saatlıq hər tipdən verir, hər mövzudan 3 sual verirdi, orta çətin asan. Onlara baxa bilərsiniz, riyaziyyat olur. İngilis dilindən qrammatikanız yaxşı səviyyədədirsə, məncə lüğət işləyin. Mən dimin lüğətini çıxartmışam. Nə qədər dimin olduğu çox şübhəlidir. Amma çox qəşəng verildi. Məncə də dimindir. Yəni sinonimlərlə belə verilib. PDF-i yəqin ki, hər yerdə var. Mən bunu çıxartmışam, buradan öyrənirəm. Bitəndən sonra da sinonimlər. Yəni son həftə ingilis dilində məncə lüğət və sinonim öyrənin. Bu çünki çox sizi qabağa aparacaq. Qrammatikada öyrənirlərsə problem yoxdur. Amma əsliniz yoxdursa lüğət və sinonim öyrənin. Bu daha faydalı olacaq sizə ki, sizi qrammatikada da vəziyyətin içindən çıxarda bilər. Readingdə də, listeningdə də bu söz bazanızın geniş olması. Az dilindən də məsləhətim mətn işləməyin. Ehtiyac yoxdur. Yəni mətn işləyib də nə kimi bir şey qazanasınız, qazanmağı gözləyirsiniz, mənim maraqlıdır. Yəni 40 gün varsa hə işləyin. İndi bir həftə 6 gün qalmış nə işləyirsiniz? Mənasızdır. Amma orada da qrammatikada əsl mövzunuz varsa, onun mövzularına baxa bilərsiniz. Açıb topludan da işləyib, yəni daha çox bal artıra biləcəkkən bəzi şeyləri əski eləməyin. Məncə bu qədər. Fikirlərim və təəssüratlarım bugünkü imtahan haqqında bundaydı. Yaxşı ki, bir skandal olmadı. 2023-dəki kimi normal, stabil bir imtahan oldu. 24 və 25-dəki kimi. Ümid edirəm ki, belə də davam eləyər bundan sonraki imtahanlar. Haqsızlıq olmaz. Eyni səviyyədə olar imtahanlar. Bu qədər təşəkkürlər izlədiyiniz üçün. Kanalın da abunələri yavaş-yavaş düşür, amma nəysə.